Səbət xanım, Azərbaycan məktəblərində son vaxtlar zorakılıq hallarını deyək, və ya seksual xarakterli hərəkətlər bir qədər artıb və mediada bunu çox böyük şəkildə işıqlandırırlar. Sizin bu məsələlərə münasibətiniz necədir? Təşəkkür edirəm Cavid bəy. Mən bir dəfə də bu mövzuda danışmışdım. Və bu mövzuda danışdığıma görə də mənə rəylər gəlmişdi. Və o rəylərdə də mənim xoşa gəlməz sözlər yazılmışdı. Xahiş edirəm, bizim müsahibələrə qulaq asanda axıra kimi dinləyin, sonra rəylərinizi bildirin. Ki, biz nə deyirik, siz bizə nə yazırsınız? Biz burada tərbiyəsizliyi, intim münasibətləri, əxlaqsızlığı təbliğ eləmirik. Sadəcə olaraq biz psixoloq, olanları danışmalıyıq deməliyik. Kimsə bu cəmiyyətdə olanları açıq surətdə deməlidir, insanlara çatdırmalıdır. İndi sizin suala gəldiyi deyilsə, Cavid bəy, əlbəttə ki, sırf nəzarətsizlik və uşaqların psixoloji hazırlıqlı olmaması. Odur ki, məktəbdə, məktəb direktorları, psixoloqlar, müəllimələr, valideynlər iş birliyi yoxdur deyin. Uşaqlarla maraqlanan da yoxdur. Mən açıq surətdə bunu deyirəm. Bir yerdə ki, bir müəssisədə nəzarət olsa, orada işdə, işin planlaması da planlı surətdə gedər. Hər şeydə təlim, tərbiyəli və əxlaqlı üzə çıxar. Burada isə tam nəzarətsizlikdir. Ona görə də uşaqlar başlı-başına qalırlar dərs saatlarında, hərəkətlərini tənzim eləyə bilmirlər. Onlar uşaqdırlar. Nə görürlər, bilirsiniz ki, bu dəqiqədə sosial şəbəkələrdə açıq-aşkar videolar, açıq-aşkar söhbətlər, 18 plus lətifələr, bunlar hamısı uşaqların psixologiyaya mənfi təsir eləyir. Ona görə də uşaqlar istər-istəməz artıq bu yöndə yönlənirlər. Nəzarət, nəzarət, yenə də nəzarət. Uşaqlara ciddi surətdə nəzarət olunmalıdır. Necə düşünürsünüz? Bu məsələlərdə məktəbdə müəllimlərin üzərində böyük məsuliyyət düşür, yoxsa valideynlərin? Həm məktəbdə məktəbdə müəllimələrin, həm də valideynlərin. Mən axı dedim, iş birliyi mütləq olmalıdır. Elə o iş birliyinin olmamasının nəticəsi, bax bu cür tərbiyəsiz, əxlaqsız hərəkətlərin yayılması deməkdir. Azərbaycanda boşanmış ailələrin problemləri araşdırdığı görünür ki, burada cinsi uyğunsuzluq da bir qədər özünü göstərir və ayrılmağa səbəb olur. Sizcə bu münasibətləri necə tənzimləmək olar və problemin həlli konkret nədədir? Bilirsiniz, mən bu barədə də mövzuda intervyu vermişəm yadımdadır. Cavid bəy, demək istəyirəm ki, düzdür, boşanmalar məhkəmələrdə açıqlanmır nə mövzuda olur. Amma bunun bir çox gizli səbəbləri var, biri də intim uyğunsuzluqdur. Bu faktdır, danılmazdır. Bu faktların da olmaması üçün ailədən övladları məcburi şəkildə ailə qurulmaması lazımdır. Yəni ki, onları məcburi şəkildə ailə qurmağa çalışmamalıdır valideyn. Səlbəst buraxmalıdır uşağı ki, o mənada ki, bunlar bir tanışsınlar, bilirsinlər, ruhən bu insanlar bir-birinə yaxındırlarmı? Bunlar bir-birlərini anlaya bilirlərmi? Sonra ailə qurmaq lazımdır. Belə deyək, bir qədər keçmiş adətlərində söykənən bir adətlər var Azərbaycanda, böyüklərin, valideynlərin istəyilə ailə qurmaq və müasir dövrün tələblərinə uyğun isə belədir ki, internet üzərində tanışdır və ya gənclərin bir-birini müəyyən məkanlarda tanış olub evlənirlər. Sizcə hansı daha doğru addımdır və boşanmaların qarşısını hansı yoldan almaq olar? Boşanmaların qarşısını ancaq ailədə qarşılıqlı hörmət. İstək olmasa, heç cür onları bir yerdə saxlamaq olmaz. Bunun fərqi yoxdur. İstəyir onu valideynlər necə deyim, ailə evləndirsin, istəyir onlar sosial şəbəkələrdən bir-birlərlə tanış olsunlar. Əsas odur ki, insanların ruhları eyni olsun. Ruh uyğunluqları olsun. Əlbəttə, əvvəllər də var idi, 50-60 il, elə mən özü valideynlərimizdən götürək ki, bizim valideynlərimiz keçmişdə necə idilər? Onları kimsə tanış eləmişdi, bu günə də şükür, yaxşı yaşayırlar. Amma indiki gənclər sevirlər, ailə qururlar, amma 2 aydan sonra bu ailə dağılır. Niyə? Ya intim uyğunsuzluqdur, ya xarakterin düz gəlməməsidir, nə ailədə problemlərdir. Bir də son sualımız, Azərbaycan cəmiyyətində bir qədər bir belə deyim, fərqli mənzərə yaranıb. Gənc olanlar özündən qat-qat yaşlı xanımlarla sevgili olmağı son zamanlar üstün tutur. Eyni zamanda da əksinə, gənc xanımlar yaşlı bəylərlə. Bəs buna səbəb nədir? Bunun səbəbinə gətirə bilərəm. Adətən olub, mənim yəni öz təcrübəmdə olub ki, bir oğlan özündən yaşca qat-qat böyük bir qadına münasibət olubdur. Mən bu uşağa sual verəndə o deyir ki, mən evdə ana nəvazişi, ana qayğısı, ana mehribançılığı görməmişəm. Mən bunu bu qadından alıram.
başa düşürsünüz, psixoloji yönümdür, bunlar hamısı psixolojidir. Belə ola bilər, başqa yenə də əksi də ki... Xanımlar necə xanımlar? Yəni, onlar niyə yaşlı, böyük bəylərdən sevgili olmalı? Qadınlar tənha qalmağı sevmirlər. İndi olur da qismət, həyatda hər şey... Düşünürsünüz, maddiyyatın heç bir önəmi yoxdur bu məsələlərdə? Ola bilər, əlbəttə maddiyyat da sözünü deyir. Təşəkkür edirik. Sağ olun.